Xocavənd rayon ərazisində Azərbaycan ordusunun mövqelərindən birində döyüş növbətçiliyi aparan hərbi qulluqçumuz dekabrın 3-ü saat 13:00 radələrində erməni əsirli şəxs tərəfindən hücuma məruz qalıb. Həmin şəxs silahı ələ keçirməyə cəhd göstərib. Hərbi qulluqçumuz havaya ateş açdıqdan sonra özünü müdafiə etmə məqsədi ilə ona hücum edən təxribatçını zərərsizləşdirib. Hadisə barədə Rusiya Suxnaramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə Birgə Monitorik Mərkəzinə məlumat verilib. Faktla bağlı araşdırma aparılır.